tane götürün sağ ol. Aman abi. Gel. Dəlmətli veteranları şəhidlər xiyabanımıza gəlir. Yaşasın vətən! Yaşasın vətən! Yaşasın vətən! Mən burada. Sağ ol, ömrünüzün o var. Bu günləri Koronboy veteranları, müharibə veteranları, Qarabağ əlilləri, şəhid ailələri burada hamısı toplaşıblar. Bu ölkəmizdə gedən bu erməni əclaflar, erməni şərəfsizlər, o törətdiyi bu nətər deyim. Bugünkü gündə təxribatlar, zatlar, bunlar hamısı bizim veteranlarımızla çox qıcaqlanma gedik. Bunlar hamısı yığılır. Hamısı deyir ki, Ali Başkomandan bizə əmr versin. Biz də gedək öz sözümüzü ermənilərə deyək. Bunlar hamısı yaralanan, döyüşən, canını qoyan adamlardır. Heç vaxt qorxmayıblar erməndən, qorxmurlar. Hamısı döyüşə hazır vəziyyətdədirlər. Yürürlər sözlərimiz deyil, bir-bir deyil. Deyək, Asif. Qarabağ qazisi kimi Ali komandanlıqdan xahiş edirik biz qaziləri göndərəsiz döyüş bölgəsinə, orada köməyimiz dəyər. Torpaqlarımızı alaq, şəhidlərimizin qanını alaq. İnşallah. Biz dayana bilmirik, gözləyirik səbirsizliklə. Xahiş edirik bizi göndərəsiz cəbhə bölgəsinə. Bizim bildiyimiz o döyüş taktikalarını indiki gənclərin əksəriyyəti bilmir. Bəli. Ona görə bizim kimlərin getmək məsələ. Biz Ali Başkomandandan xahiş edirik ki, əmr versin. Biz onun əmrini həmişə gözləyirik. Necə ki, dövlətimizi qorumuşuq, yenə də qorumağa hazırıq. Şəhidlərin qanını yerdə qoymaq istəmirik. Biz bugünkü problemi gələcək nəsillərimizə qoymaq istəmirik. Olmaq da, ölmək də vətəndədir. Vətənimizi heç kimə verməmişik. Torpağımızı, bir qarış torpağımızı heç kimə verməmişik, verməyəcəyik də. Ona görə də hamımız hazırıq. Başda bizim Elmar rəisimiz, biz də onun arxasından gedirik. Qardaş, gedirik döyüşə. 61 yaşım olmayaraq mən yenə ürəyim partlayır. Bir dənə Ali Başkomandanın bir dənə marşiləri deməyənlə dəlmətdə əskərləri yenə də özlərini döyüş yerinə çatdırıb, öz sözlərini deməyə, silahla, sursatla deməyə hazırıq. Çünki mən qadın olmağıma baxma, bütün silahlardan başım da çıxır. 60 yaşımda mən həkim kimi getməmişəm. Mən snaper kimi getmişəm. Xahiş edirəm, artıq dərəcədə bizim Ali Başkomandanımız icazə versin, biz dəlmətli qaziləri də heç kimdən arxada qalmıyor. Biz də gedək öz sözümüzü deyək. Necə ki, demişik, yenə də deyəcəyik. Demişik, bir dəfə sözümüzü demişik, bir də demək istəyirik. O tək Azərbaycandan çıxmasınlar. Ermənistan mənim dədə-baba yurdumdur. Vedi mənim dədə-baba yurdumdur. Göyçə mənim dədə-baba yurdumdur. Mən öz yurdumuzdan olan hamısını silib atmaq istəyirəm. Mən dincələ bilmirəm. Mən yata bilmirəm. Mən ağlamaqdan gözlərim üçün kör olub. Mən getmək istəyirəm. Qardaşlarım da mənlə barabar. Oğlanlarım da mənlə barabar. Döyüş yoldaşlarım, döyüş qardaşlarım. Hamısı bizlə barabar irəli. İrəli, irəli. Bir dənə Ali Başkomandanın bir dənə marş irəli. Dəlmətdə əskərləri qabaqları. Sağ olun, əvvəlcədə minnətdarımı bildirirəm. Azərbaycanın veteranları, hamısı sağ olsunlar. Bugünkü gündə də biz döyüşə hazırıq. Prezidentimizin arxasında da dayanmışıq. Bizə əmr versin, biz Qarabağ qaziləri hər dəqiqə, hər saat hazırıq döyüşə. Bugün buyur Əlim Hanım. Biz toplaşmışıq, dövlətimizə, xalqımıza həmrəyliyimizi bildiririk və döyüşə getməyə də hazırıq. Bugün hər kəs iqtidar, müxalifət hamı bir olmalıdır. Torpaq məsələsidir bu, namus məsələsidir bu. 30 ildən artıqdır, torpağımız işğal altındadır, biz artıq buna dözə bilmirik. Dövlət başçısının arxasındayıq, torpaqlarımızı işğaldan azad etməyə hər birimiz bir nəfər kimi hazırıq. Şəhidlərin qanı yerdə qalmasın, bir də şəhidlərimizin qanı qalmasın. Bəli, günahsız olmasın qanlarımız, günahsız qanlar yerdə qalmasın. Şəhidlər bizi bağışlamaz. Onların ruhları hələ də bizi bağışlamayıb. Biz veteran adı almağımıza baxmayın. Hələ veteran deyirik. O vaxtı ki, vətənimizi alacaq. Vətənimizdən o mundar əyəqləri, çirkli əyəqləri rədd eləyəcəyik. Onda deyəcəyik biz veteranıq. O aldığımız 80 manat bizə halal olacaq. Hələ də halal deyir. Ermənilər Tovuzda sərhədi pozubdular. Bu bizim əlimizdə bir şansdır. Hücum üçün bir şansdır.
Elə indi dəmir istisiz döymək lazımdır. Biz Ali Baş Komandanla dəstək gözləyirik, iştirak eləmək üçün. Bu dəqiqə hücuma hazırıq. İstifadə eləmək lazımdır. Çünki ermənilər böyük bir səhv elədilər. Dövlət sərhədini pozdurdular. Bu birbaşa müharibə deməkdir. Dövlət sərhədini pozmaq dövlətə qarşı müharibə eləmək deməkdir. Bu müharibənin cavabını vermək lazımdır. Biz onlara elə cavabını verməliyik ki, onlar bizim adımız gələndə yəni döyüşsüz onlar geri qayıtmalıdırlar, qaçmalıdırlar. Bəli, onlar eşitsə ki, bizi kimi Diki Vayska, Göranboy batalyonu bu işə qarışıb, döyüş mövqeyindədir. Onlar istər istəməz, onlar silahlarını qoyub, ancaq geri qayıdacaqlar. Bizdən o zərbəni görüblər onlar. Bəli, onlar bizim adımızın 92-ci ildə ermənilər qoyub qaçırdılar. Göranboyun adı gələndə. İndi xahiş edirik, biz də gedək. Bizim könüllər batalyonunda bizim hərəmizin başımıza pul qoymuşlar o vaxt. Bəli. Ölümüzə də, dirimizə də. Dirimizə çox qoymuşlar 10.000. Ölümüzə səhv eləmirəmsə 7.000 mükafat təyin eləmişdilər. Yəni erməni həmin ermənidir. Biz onun iç üzünü bilirik. Mən Hamza Fahri olsam. Çox bəxtli görən boylular, Höcətli çox bəxtli görən boylular. Gələn boy qartalları, gələn boy qartalları. Dağın başına qonar, dağın başından doların başına taşsalar. Gələn boy qartalları. Sağ ol, görən boy. Bizim sözümüzə kim inanmırsa da əmir versin, qabağa gedək. Bəli. Bəli. İnşallah. Biz sözümüzü sözlə də deyirik. Bizə lazımdır, bizim əmri lazımdır bir dənə. Bəli, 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 bəli. Bugünkü gündə də yenə görürlər ki, hamı bayavoy formadadır. Bəli. 92-ci də də öz sözünü deyən olanlarda görürlər. Bəli, bugünkü də həmin sözləri deyə bilərik. Stepan Şamiyan adına rayonu da aldı. Göranboy tərkibinə qatdı Göranboy qəhrəmanları. Onu mən elədim. Allah sağ eləsin. Həmin döyüşçülərimizdir. İndi uşaqlar, gedəyin orada hamımız adımızla, familiyamızla qol təkəyin. Biz həmişə hazırıq. Lazım olsa irəli. Ətəsin gözünü bax. Thank you.